Salam hörmətli YouTube kanal izləyicilərimiz. Masazır kəsəbəsində ikinci araz marketin arxa tərəfində sizə belə 2 mərtəbədən ibarət ev təqdim edəcəm. Təqdim etdiyim ev, hörmətli izləyicilərimiz, bu evdir. Bu evin qarşısından keçən küçədir. Ətraflı sizlərə təqdim edim. Ətraf tamam yaşayış məhsulidir. İndi isə keçək evin özü ilə sizləri yaxından tanış edim. Əziz izleyicilərimiz, biz hazırda evin həyətinə daxil olduq. Bu evin həyətdən görünüşüdür. Evin sənədləri tam qaydasındadır. Qaz, su, işıq daimidir. Kanalizasiyası mərkəzi kanalizasiya xəttidir. Əziz izləyicilərimiz, indi sizə evin birinci mərtəbəsini təqdim edirəm. Evin ikinci mərtəbəsi, mərtəbəsi tam hazır vəziyyətdədir. Birinci mərtəbəsi isə, yəni bu vəziyyətdə alıcıya təqdim olunacaq. Buranın qaraj kimi də istifadə eləmək mümkündür. Qarajdan digər otaqlara da keçmək mümkündür. Evın qiymətini videon irəliləyən dəqiqələrində deyəcəm. Kanalımı abunə olun ki, hər yüklədiyimiz yeni ev elanları ilə tanış ola biləsiniz. Siz də axtardığınız evi bizim kanalımızda tapa bilərsiniz. İndi isə keçək evin ikinci mərtəbəsi ilə sizləri tanış edib ətrafı sizlərə təqdim edirəm. Gördüyünüz kimi ətraf tam yaşayış məscvididir. hayətinin görünüşüdür. Nisə çiçək evin ikinci mərtəbəsini sizlərə təqdim edim. Biz hal-hazırda evin ikinci mərtəbəsinin dəhlizindəyik. Evin ikinci mərtəbəsində 3 otaq, bir sanitar qovşaq və mətbəx yerləşir. Əncə evin Bu otağı sizlərə təqdim edirəm. Evin isidilməsi kombi sistemidir. Döşəməsi laminatdır. İndi isə keçsək digər otağı sizlərə təqdim edim. Bura isə ikinci otaqdır. Birinci təqdimi, birinci təqdim etdiyim otaq ə evin qonaq otağıdır. Digər 2 otaq isə evin yataq otağıdır. Və 3-cü evin 3-cü otağını təqdim edəcəm. Bura isə evin 3-cü otağıdır. Gördüyünüz kimi evin isidilməsi kombi sistemidir. Və evin mətbəxini təqdim edəcəm. Bu evin mətbəxidir. Və sonda evin sanitar qovşağını təqdim edirəm. Hörmətli izləyicilərimiz, bu evin ilkin qiyməti 48.000 manatdır. Ancaq ev sahibi ilə görüşüb qiymətlər razılaşmaq mümkündür. Bu evlə əlaqə saxlamaq istəyənlər videonun sol tərəfindəki nömrə ilə əlaqə saxlaya bilərlər